Axşamınız xeyir olsun. STV xəbərinin əsas buraxılışına təqdim edirik. Odur ki, diqqətiniz bizdə olsun. Yaxın dəqiqələr ərzində şəkər xəstəliyindən, dizdəki ağrılardan, dismorfobiyadan və digər xəstəliklərdən və narahatlıqlardan xəbərdar edəcəyik sizi. Şirin, şəkər, bal. Kiməsə sevgimizi ifadə etmək üçün istifadə elədiyimiz bu kəlmələr əslində xəstəlik mənbəyidir. Təbii ki, artıq istifadəsi. Düzdür, təmiz balın xeyirləri kifayət qədərdir, amma şəkərin xeyirinin olmadığı, bax, bu 100%-dir. Dişləmə çay bilirsiniz, nədir? Bir vaxtlar kəllə qəndi dişləyərək çay içirdik, ona görə də deyirlər ki, dişləmə çay gətir mənə. Amma bugün o kəllə qəndlər süfrəmizdə rəngli qəndlər, noğullar və bir-birindən dadlı rəngarəng şokolad və şirinlərlə görünürlər, əvəz eləyir. Sözümün cəni odur ki, çay içəndə xüsusi ilə qəndə fikir verin. Niyə? Qonyasını Fərid Yusif Məsəti xanımla birlikdə desin. Kim ki 100 il yaşamır, günah onun özündədir. Bəli, insan orqanizmi mükəmməl işi ilə 100 il işləməyə qadirdir. Yetər ki, kənar müdaxilələr ona zərər verməsin. Qəbul etdiyimiz qidaların orqanizmi lazımı enerji və vitaminlərlə təmin etməsi kifayət edir ki, biz 100 il yaşayaq. Mütəxəssislərin sözlərinə görə qablaşdırılmış qidalardan tutmuş, evdə meyvə tərəvəzlərə qədər hər bir qidanın tərkibində müəyyən miqdarda şəkər var. Buna görə də şəkər qəbulu zamanı diqqətli olmaq lazımdır. Şirin ölüm adlandırılan şəkər insan sağlamlığına həm fiziki, həm də psixoloji cəhətdən təsir edən qaraciyər yağlanması, diş çürüməsi kimi müxtəlif xəstəliklərə və ya immun sisteminə mənfi təsir göstərən qidadır. O, insan orqanizmindəki zülallarla birləşir və zamanla zülalların strukturunda dəyişikliklərə səbəb olur. Bu dəyişikliklər dərinin qırışlarına və sallanmasına belə gətirib çıxarır. Nəzərə alsaq ki, günümüzdə şəkər istehsalında bəzi şirkətlər insan sağlamlığı üçün zərərli olan kimyəvi maddələrdən istifadə edir, bu da xəstəlik riskinin artmasına səbəb olur. Kimyəvi maddələrdən hazırlanmış şəkərlər birbaşa olaraq insan orqanizmində xərçəngin yaranmasına səbəb olur. Xüsusilə mədaltı vəzi və süd vəzi xərçənginin xəstəlikləri həddindən artıq şəkər istehlakı səbəbindən baş verir. Bazarda satılan əksər qəndlərin, şəkərin ağardılması üçün daha ucuz vasitələrə əl atırlar ki, bu da onun kimyəvi dərmanlarla, bəzən blankit adı verilir, bəzən titanium dioksid maddəsi ilə və s. maddələrlə ağardılması həyata keçirilir ki, bu maddə birbaşa olaraq insan orqanizmində xərçəngi yaradır və eyni zamanda da həzm prosesinin pozulmasına, maddələr mübadiləsinin pozulmasına və bağırsaq mikroflorasının tamamilə sıradan çıxmasına gətirib çıxardır ki, bu kimi qidalarla, xüsusilə belə keyfiyyətsiz qəndlərlə qidalanan insanlarda zamanla təhlükəli xəstəliklərin yaranması qaçılmazdır və eyni zamanda da həmin maddələr, kimyəvi maddələr orqanizmdən xaric olmur və qaraciyərlərdə və orqanizmdə yığılıb qaldığı üçün bir çox xəstəliklərə yaranmasına səbəbi olur. Ekspertin sözlərinə görə, şəkər alan zaman onun rənginə diqqət etmək lazımdır. Əgər şəkərin rəngi həddindən artıq ağdırsa, bu, şəkərin kimyəvi maddələrlə ağardılmasından xəbər verir. Və təbii şəkər suda daha tez həll olunmalı, çöküntü yaratmamalıdır. Keyfiyyətli qəndi digərindən seçmək üçün birinci növbədə onun təbiiliyinə baxmaq lazımdır, rənginə baxmaq lazımdır. Rəngi çox beyazdırsa, həddindən artıq ağdırsa, bu həmin maddə ilə ağardıldığını göstərir. Nisbətən süd şəklində ağ olmalıdır və eyni zamanda da dənələri kristal quruluşlu olmalıdır. Suda daha asan əriməlidir və əridikdən sonra suyun dibində çöküntü qalmamalıdır. Eyni zamanda ağızda da acı dad qalmır təbii üsulda olan qənddə. Və görünüşündə isə, iyində, qoxusunda isə kimyəvi iyi, dərman iyini xatırladacaq heç bir qoxu və dad olmamalıdır. Və eyni zamanda da kristal quruluşu olduğu üçün məsaməli olmalıdır. Qeyd eləyək ki, həddindən artıq şəkər istehlakı orqanizm üçün faydalı olan vitamin və mineralların bir çox maddələrin sorulmasına mane olur, eyni zamanda bədənimizə daxil olan və sağlamlığımızı təhdid edən müxtəlif növ mikrobların inkişafına və çoxalmasına şərait yaradır. Bu iki xüsusiyyət bir araya gəldikdə, təbii ki, immunitet sistemi zəifləyir. Bu, bədənimizi soyuq dəymədən, xərçəngə qədər bir çox xəstəliyə qarşı
həssas eləyir. Şəkər xəstəliyinin ən məşhur əlamətlərindən biri olan ürək bulanma, həddindən artıq şəkər istehlakı davam eləyərsə, yeməkdən qaynaqlanan həzimsizlik və mədə tursunun artması ilə meydana gələn qastrit kimi ciddi pozğunluqlara səbəb olur. Unutmaq olmaz ki, şəkər ən şirin zəhərdir. Fərid Yusif, STV Xəbər. Adətən o zamanlar belə bir mahnı var idi. Başın ağrır, başına qurban, gözün ağrır, gözünə qurban. İndi deyim ki, dizin ağrır, dizinə qurban. Yox, bu heç də uyğun gəlmədi. Amma diz ağrılarından təəssüflər olsun ki, istər yaşlılar, istərsə də gənclər əziyyət çəkirlər. Diz ağrıları son zamanlar bu qədər artmasının səbəbi nədir? Bu da mı qidalanma ilə bağlı deyirsinizsə, gəlin bu sualın cavabını Şahnur Qasımovadan işitək. Günümüzdə diz ağrılarına yaşlılarla yanaşı gənclərdə də rast gəlirik. Gənclər arasında bu hal fiziki aktivlik, idman zamanı ani hərəkət və ya travmalardan yaranırsa da, yaşlılarda bu ağrıların səbəbləri tamamilə başqa olur. Ortoped travmatoloq İhsan Şentürk STV xəbəri açıqlamasında bildirib ki, gənclərdə diz ağrıları, mens qırtıqları, dizin ön çarpaz bağ yaralanmaları, bağ zədələnmələri, yaşlı insanlarda isə qığırdaq yeyilmələri, artroza bağlı amillərlə bağlıdır. İlərləyən yaşlarda artroz, ən sıx ağrı nədənimiz artroz. Artroza bağlı ağrı olur, hərəkət qısıtlılığı olur, ciddi yürümədə azalma olur, diz çöküb oturmaqda, çömelməkdə, mərdivən inib çıxmaqda, ciddi yokuş yürüməkdə, ciddi zorlanma olur. Daha ileriki aşamada da düz yol yürüməkdə zorlanma olur. Gənc yaşlarda isə travma sonrası bağ yırtıqlarında boşluq hissi, yine spor yapmada zorluk, koşmada zorluk olur. Yine menisküs yaralanmalarında isə takılma kilitlenme hissi, dizin hareket kısıtlılığı, diz belli bir açıda kilitlenir ve o şekilde açmakta çok zorlanabilir. Travmatolog bildirir ki, bu cür xəstəliyi olan insanlar çəkilərinə xüsusi diqqət etməlidirlər. Həddindən artıq çəki və ya piylənmə, hətta gəzinti və ya pilləkənlə enmə və qalxma kimi adi fəaliyyətlər də diz oynaqlarımızda gərginliyi artırır. O, həmçinin oynaq qığırdaqlarının parçalanmasını sürətləndirərək artroz riskini artırır. Güc və elastikliyin olmaması diz travmaları riskini artıra bilər. Diz ağrıları simptomları ağrı ilə birlikdə müxtəlif simptomlarla, şişkinlik, qızartı və göynəmələrlə özünü biruzə verir. Risk faktörleri genç hastalarda menisküs yırtıklarında veya ön çapraz bağ yaralanmalarında veya diğer bağ yaralanmalarında kontrol dışı spor, uygunsuz hareketler yapma veya bazen de kazaya bağlı olabiliyor. Özellikle diz çökmek, çömelmek veya zorlayıcı dizi aşırı zorlayıcı bükücü egzersizler yapmak tabii ki bunlar zorlayabiliyor. İlerleyici yaşlarda da en önemli şey koruyucu kilo tabii ki. Kilo ne kadar az olursa dizin artroz gelişme riski o kadar azalabiliyor. Tabii ki zayıf insanlarda hiç yok mu diye soracaksınız. Var, bunların genetik etkinliği de var. Ama kilo en hızlandırıcı etkenlerden biri ve uygunsuz hareketler dizimizi uygunsuz dediğim gibi diz bükücü ve zorlayıcı ve tekrarlayan mikro travma dediğimiz hareketlerden korumak. Mütəxəssislər bildirirler ki, bütün diz ağrıları ciddi değil. Ancak bazı diz travmaları ve osteoporit kimi tibbi vəziyyətlər müalicə edilmədikdə artan ağrılara, oynaqların zədələnməsinə və əlilliyə səbəb ola bilər. Diz travması kiçik olsa da gələcəkdə oxşar xəsarət alma riskini artırır. Bundan əlavə travmatoloq qeyd edir ki, sümükləri, əzələləri gücləndirmək lazımdır. Bunun üçün davamlı idmanla məşğul olmaq, yürüyüş etmək, əzələni gücləndirmək üçün idman hərəkətləri etmək mütləqdir. Şahnur Qasımova, STV Xəbər. Həddindən artıq fobiyanın olması, özünü bəyənməmək, həddindən artıq ayna qarşısında vaxt keçirmək dismorfobiyanın əlaməti ola bilər. Belə ki, psixologlar bildirirlər ki, güzgü xəstəlik kimi tanınan bu fobiyanın əslində düşünüldüyü qədər nəzərə çarpmayan qüsurların həddindən artıq şişirdilməsi nəticəsində meydana gəlir. Heç düşünmüsünüz, insanda kiçik bir kompleks, psixoloji bir xəstəlik halına gələndə nə baş verir? Belə insanlara tibdə dismorofobik insanlar deyilir. Belə ki, bu kimi fobiyalara olan insanlar hər hansı bir orqanın formasına və görünüşünə aludə olur, özünü bəyənmir və çirkin hesab edir.
Hər kəs bunun normal olduğunu desə də, ona rahatdır və yenə də özünü çirkin hesab edir. Gündəlik işlərin içində, söhbət əsnasında, masa arxasında oturarkən özünü narahat hiss edir və insanların onu çirkin və ya qüsurlu gördüyünü hiss edir. Görünüş narahatlığını idarə etmək və ya müqavimət göstərmək çətindir. Bu, insanın həyatından gündə orta hesabla 3-8 saat uğurluyur. Bu narahatlıqlar tez-tez rədd edilmə qorxusu və özünə hörmətsizlik, utanç, dəyərsizlik və sevilməzlik hissləri ilə əlaqələndirilir. Bundan əlavə, bir çox xəstələr düşünürlər ki, digərləri ona baxaraq onlara lağ eləyir və çirkin göründüyünü də düşünürlər. Psixoloqlar bildirir ki, bu kimi əlamətlər daha çox yeniyetməlik dövründə təsadüf olunur. İnsanın yetkin yaşda dismorofobiyadan əziyyət çəkməsinin qarşısını almaq mümkündür. Ümumi olaraq bu problem yeniyetməlik dövründə daha çox baş qaldırır və bir çox hallarda yetişkinlik dövrünə qədər də uzana bilər. Nə qədər qəlbə səslənsə də, bu problem kişilərdə qadınlara nisbətdə eyni dərəcə təşkil edir. Ümumi olaraq araşdırmalar onu göstərir ki, vəsvəsə obyekti daha çox üz, üzdəki ləkələr, qırışlar, sızanaqlar, dəri problemləri, üzdəki asimetriyə, daha çox dodaqlar, burun, ağız və diş problemləri, çənə problemləri daha çox təşkil edir və kişilərdə isə cinsi orqan problemi daha çox təşkil edir. Ümumi olaraq belə insanlar utanç hissi keçirirlər və sosial narahatlıq hissi keçirdiklərinə görə daha çox böyük və kiçik əməliyyatlara, plastik əməliyyatlara daha çox üz tuturlar. Təbii ki, bu əməliyyatlar heç bir nəticə vermir ya da nəticəsi çox qısa müddətdə olur. Təəssüflər olsun ki, bu kimi psixoloji problemləri olan insanlar gənc yaşda heç bir estetik problemləri olmasa belə əməliyyatlara müraciət edirlər. Bu insanlar çirkinlik qorxusundan hər yerdə və günün hər saatında özlərini bədbəxt hiss edirlər. Problemin qaynağı burada daha çox mənfi düşüncələr, sarışan, qarışıq öz fiziki görünüşü ilə bağlı olan mənfi düşüncələrdir. Ona görə də belə insanlar mütləq şəkildə bir psixiatr, psixoloq yardımı mütləq şəkildə almalıdır. Yəni, həm paralel şəkildə psixoterapevtik metoddan istifadə olunur, həm də müalicəvi, yəni dərman müalicəsindən də istifadə olunmalıdır. Psixoterapiyada bizim istifadə etdiyimiz əsas metod CBT-dir, yəni kognitiv behavioral terapiyadır, hansında ki, biz düşüncələrə təsir edərək insanın davranışlarını, onun fiziki görünüşü ilə bağlı olan düşüncələrini, təbii ki, həm də bunun içində öz güvənini, özünü qiymətləndirməni və öz dəyərini artırırıq. Qeyd edək ki, əgər əlaqəli böyük xəstəliklər yoxdursa, bu insanlara öz imiclərində real bir düzəliş etmək üçün kömək etmək çox vacibdir. Həm də özünə hörmət üzərində dərin bir iş. Fiziki cəhətdən narahatlığın bir hissəsi qorunur, çünki insan həyatının digər sahələrini qiymətləndirmir və bu qüsuru bütöv edir. Digər tərəfdən öz dəyərlərinizdən asılı olmayaraq özünüzü sosial münasibətlərdən zövq almağınızı ortaya qoymaq vacib olacaq. Məsələn, tamamilə arıq olmasına baxmayaraq, davamlı olaraq mən yarım ölçü itirməliyəm kimi bir şey axtaran qadınlar var. Onun burnunun formasını başqalarının burnu ilə müqayisə etməsi saatlar çəkə bilər. O, çənəsi ilə mübarizə apara bilər. Odur ki, bu kimi insanlar zamanında mütəxəssislərə müraciət etməli və yaranan problemi aradan qaldırmalıdırlar. Əks halda, bu problemlər həmin insanların yaşadıqları həyatlarını dözümsüz edir. Fərid Yusif, STV Xəbər. Yer kürəsi əhalisinin 80%-nə qədərində mövcud olan, çox hallarda orqanizmdə gizli qalan virus bugün oynayaraq insanın ömrünü cəhənnəmə çevirə bilər. Daha çox üzdə, dodaqda, dodağın kənarında, cins orqanlarda uçuqlamalar, ağrılı səpki ilə biruzə verən herpesin gözlərdə, daxili orqanlarda, başda, hətta burunda olma faizi çoxdur. Herpesin ağırlıq dərəcəsinə görə 7 növü var. Bugün tibb herpesi yalnız simptomatik müalicə eləyir. Bu virus orqanizmdə tam təmizlənmədiyi üçün digər fəsadları da olur. Herpes heç də adi dodaq insanlar arasında dodaqda yayılmış bir virus deyil. Bu 7 tip virusun ən sadə birinci tipidir, deyərdim. Bu herpes ağız və burun silikli qişasında çıxır. İkinci tip genital nahiyələrdə olur. Üçüncü tip uşaqlarda yayılır və su çiçəyi ilə çıxır. Dördüncü tip sitomeqlavirus infeksiyasıdır. Daha təhlükəlidir. Ən ağır növü sarkoma, kimfoma kimi bəd törəmələrin yaranmasına səbəb ola bilir. Uçuqlaması isə demək deyil. Yəni, bu sadəcə uçuqlama deyil. Onun insanın
ölüm həddinə çatıracaq daha təhlükəli növləri var. Herpes ailəsi virusları nəinki insanı, heyvanları və planetin digər canlılarını da yoluxdurur. Herpesin simptomları nələrdir? Dəri və selikli qişanın zədələnməsidir, qabarcıqların yaranması, yanma hissi, qızdırma, qaşınma, halsızlıq. Su çiçəyindən sonra virus oyadıcı ömürlük olaraq bədəndə qalaraq immunitet tərəfindən tənzimlənir. Əgər immunitet zəifdirsə və virus aktivləşsə, o zaman herpes zosterlə üzə çıxır. Bu, qızılcadan da ağır bir növdür. Səpkilər kürək və qabrıqa nahiyəsində sinir uclarında çıxır. Onlar ağırlı, qaşıntılı olur, sonradan isə partlayırlar. Bu mərhələdə pasiyent ətraf üçün təhlükəlidir, çünki yoluxdura bilər. Herpesi nə aktivləşdirir sualını versəz, deyəcəm ki, immunitetin aşağı düşməsi, tez-tez keçirilən xəstəliklər, stres, qorxu, əsəb, bir sıra kosmetik məhsullar, antibiotiklər, inyeksiyanın aktivliyini azaldan preparatların qəbulu ilkin mərhələdə xəstəliyin daha qısa müddət sürməsini təmin edə bilər. Herpes sağaltmaqdan söhbət ümumiyyətlə gedə bilməz, həmçinin virus gözlərin selikli qişasına keçib onları da zədələyə bilər. Hətta təəssüflər olsun ki, körlüğa da gətirib çıxara bilir, belə olan halda isə təcili peşəkar həkimə müraciət etmək lazımdır. Müalicəsinə gəlincə isə qabarcıq və səpki olan dəri və selikli qişanın tibbi işlənməsi, sirlilik, virus əleyhinə dərmanların qəbulu, zədəli nahiyəyə uyğun mazların çəkilməsi, bütün bunlarla qarşısını ala bilərsiniz. Herpesə yoluxmamaq üçün isə viruslu və qızılcalı insanlarla yaxın ünsiyyətdən və təmasdan qaçmaq və qorunmaq lazımdır. Herpes öpüş, ağız suyu, tüpürcək, intim əlaqə ilə keçir. Profilaktikasına isə gəlincə, profilaktika məqsədi ilə immuniteti möhkəmləndirməyə çalışmaq lazımdır. Kəskin, soyuq və istidən qorunmaq, bədənin soyuqlamasına imkan verməmək, xroniki infeksiyalara müalicə eləmək, vitamin və mineral ehtiyatını görmək, stresdən uzaq qalmaq lazımdır. Bax belə, bu saata və bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Özünüzə və yaxınlarınıza yaxşı baxın. Sabah yenə eyni saatda, eyni məkanda axşamınız xeyir demək ümidilə sizdən ayrılıram. Görüşəcək.